Realdasız, biz hazırda Yasamal rayon məhkəməsinin inzibati binasının qarşısındayıq və rayon məhkəməsinin inzibati binasında 1-ci Qarabağ müharibəsi zamanı əsir götürülmüş azərbaycanlılara qarşı amansız işgəncələr və ittiham olunan erməni hərbiçilər Ludvik Mkrtçyan və Ostrovyan Aloşanın cinayət işi üzrə məhkəmə icrası davam etdirilir. Qeyd edim ki, Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə iş üzrə zərər çəkmişlər ifadə verir. Və bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. Ludvik Mkrtçyan və Aloşa Xosrovyan cinayət məcəlləsinin 113-cü, yəni işgəncə, 115.2-ci müharibə qanunlarını və ədalətlərini pozma, 297.1-ci qanunvericilikdə nəzərdə tutulmayan silahlı birləşmə və qrupları yaratma və həmçinin 318.2-ci, hansı ki Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə maddələri ilə nəzərə tutulan cinayətləri törətməkdə əsaslı şübhələr müəyyən edildiyindən həmin maddələr üzrə ittiham edilərək barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib və qeyd edim ki, mayın 22-sində iş üzrə ittiham aktı təsdiq edilərək baxılması üçün Bakı Hərbi Məhkəməsinə göndərilib. Hazırda onlar məhkəməsi Yasamal rayon məhkəməsinin inzibati binasına davam etdirilir və bu barədə daha ətraflı məlumatları növbəti buraxılışlarımızda sizin diqqətinizə çatdıracağıq. Odur ki, ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.